Değerli şairemiz Alemzar Hanım yazır. Ana sevgisi. Yaşaran gözünün nəmindən bəlli. Ana baxışları nələr söyləyər. Başını dik tutar, daim qürrəli. Analıq şərəfin adın gözləyər. Ana söylədiyi hər bir kəlmədən qəlblərə məhəbbət nəvasiş sızar. Uşaq tək kövrələr özü bilmədən, solmuş yanaqları o an qızarar. Ananın gecəsi gündüzü olmaz, zəhmətə qatlaşar heç yorulmadan. Qocalıb saçları olsa da bəyaz, evladın qoruyar soyuqdan, qardan. İllərin yükü də düşsə boynuna, dağ kimi vüqarlı heç vaxt əyilməz. Evladını çəkib basar bağrına, sığallayır başını, bircə söz deməz. Ana məhəbbəti pakdır, ülvüdür, tükənməz ömrünün axırına qədər. Ana baxışları təmiz güzgüdür, çalışar sevgisi getməsin hədər. Cənnət anaların ayağı altda. Nahaq deməyiblər müdrik dahilər, bir varlıq göstərin bu kainatda, o ana yerini heç əvəz etməz. Qoca da, cavan da səsləyər ana, dediyi can sözü bir məlhəm olar. Bütün bəşəriyyət baş əyər ona, ana sevgisindən həyat canlanar. Ana sevgisindən həyat canlanar, həyat canlanar.